Salam uşaqlar, yeni bir online video ilə qarşınızdayam. Deməli bu oyun ancaq internet üzərindən oynanıla bilir. İstəsəz telefonda, istəsəz kompüterdə oynaya bilərsiniz. Digər oyunlara nisbətən daha yüksək qrafika malikdir bu oyun. Gördüyünüz kimi müəyyən levellər keçirsiniz. Hər levelin öz özellikləri var. Başqa-başqa silahlardan istifadə edirsiniz. Tapşırıqlara uyğun silah ala bilirsiniz. Hər bir oyunda olduğu kimi pul üzərindən yükləmə və yaxud da pul üzərindən silah alma mümkündür. Burada gördüyünüz kimi rəqibləri öldürüb bölümün sonu haradsa ora çatmalıyıq. Mənim də bu bölüm ilk dəfədə oynayıram. İlk dəfədə oynayıram, demək olar ki, nəyin qarşılaşacağını bilmirəm.